Azərbaycanın ən qədim maddi mədəniyyət nümunələri çərçivəsində Tovuz rayonları ərazisində Göytəp arxeoloji kompleksinin özünə məxsus yeri var. Neolit dövrünə aid bu yaşayış məskəni tariximizin öyrənilməsi eləcə də respublikamızda turizmin inkişaf etdirilməsi baxımından böyük əhəmiyyət daşıyır. Arxeoloji kompleksdə aşkar olunan tikililərin bərpası və konservasiyası, habelə aparılan elmi tədqiqat işlərinin davam etdirilməsi məqsədi ilə ölkə başçısının 2012-ci il 18 aprel tarixli sərəncamı bu günə qədər icra edilmir. Abidə isə illərdir eroziyaya və təbii aşınmaya məruz qalır. Bu dəyər abidənin nəqibəti isə ictimai nümayəndələrin eləcə də tarixçilərimizi və ziyalılarımızı narahat edir. Bəs bura da arxeologiya parkının yaradılması hansı qurum tərəfindən həyata keçirilməlidir? Bu və ya digər suallarla bağlı cavab. Əməkdaşımız tapmağa çalışıb. Göytəpə yaşayış məskəni eramızdan əvvəl 7-6 miniliyyə aid abidədir. Burada 12 il əvvəl qazıntı işlərinə başlanılıb və yerli arxeoloqlarla birlikdə Yaponiyalı alimlər də burada işlərə qatılıblar. O cümlədən digər ölkələrin alimləri də bu tədqiqat işlərində iştirak ediblər. Burada xeyli sayda arxeoloji faqlar aşkarlanıb. Tovuzun Aşağı Qocuq kəndinin ərazisində Göytəpə yaşayış məntəqəsində başlanan və qazıntı işləri zamanı bir çox dəyərli maddi mədəniyyət nümunələri aşkarlanıb. Qədim insanların istifadə etdiyi baltalar, onların məişətdə istifadə etdikləri alətlər və qəbirlər tapılanlar sırasındadır. Beləliklə buranın nə qədər əhəmiyyətli olduğu nəzərə alınaraq dövlət başçısı tərəfindən burada tikillərin bərpası və Selvasiyası belə aparılan elmi tədqiqatların davam etdirilməsi məqsədilə Sərancan məzalanı bu da rəsmi olaraq dövlət tərəfindən Azərbaycan da İqtəbər Arxeoloji Parkın yaradılması demək idi. Bu parkın formalaşması isə Sərancan əsasən Azərbaycan Milli Elmlər Akademiyasına tapşırılıb. 12 il keçməsinə baxmayaraq Sərancan bu günə qədər reallaşdırılmayıb. Narahat edici məqam bu illər ərzində qazıntı aparılan ərazinin eroziyaya uğramasıdır. Necə deyirlər, illər isə öz sözünü deyir. Yağan leysan yağışları, qar, şaхта küləyli təbiət aşınmaya məruz qoyur abidəni. Təbii ki bir də ərazisində mütəmadi olaraq təmizliklər həyata keçirilir. Amma bu çıxış yolu deyil. Səbəbini isə Azərbaycan Milli Elmlər Akademiyasının rəsmisi Fərhad Quliyev belə izah edir. Bizim məlumatlarımıza görə müəyyən subyektiv səbəblərdən cənab prezidentin arxeoloji parkın yaradılması ilə bağlı səərəncamı bir qədər gecikib. Artıq onu deyə bilərəm ki, yaxın günlərdə Azərbaycan Milli Elmlər Akademiyasının yeni rəhbərliyi seçilmişdi və abidənin tək qaçcısı kimi onu deyə bilərəm ki, artıq ilk gündən hiss elədi ki, məsələyə münasibət dəyişib və arxeoloji parkın yaradılması ilə bağlı səərəncamın yerinə məşişlərinin başlanılmasını biz hiss eləyirik. Belə deyək, ilk dəfə belə fərqli bir layihənin ölkədə həyata keçirilməsinin bir az mürəkkəbliyindən sərancamın icrası ilə bağlı müəyyən problemlər yarandı və bu şübhəsiz ki, bizi narahat edirdi. Abidələr olan əraziyə mütəmadi olaraq həm tovozun, həm də ətraf rayonların da məktəblərinin və tələbələrin ziyarəti təşkil edilir. Elə buna görə də abidə ərazisində arxeoloji parkın salınması üçün aktual məsələdir. Artıq arxeoloji parkın salınması ilə əlaqədar xarici mütəxəssislərlə birlikdə layihə hazırlanır və təqdimatı da keçilə Yaxın günlərdə işlərə başlanılacağı bildirilir. Parkda arxeoloqların qazıntı apardığı sahənin üzərində qoruyucu örtük quraşdırılacaq. Abidənin təbliği məqsədi ilə o dövrün kənd tipli yaşayış yerinin həyat tərzini əks etdirən neolit kəndi salınacaq, həmçinin kiçik muzeyin açılması da nəzərdə tutulub ki, burada orijinal materiallar həks olunacaq. Park layihəsində məktəblərə arxeologiya elminə sirrlərini aşılamaq üçün tədris ocağının inşası da nəzərdə tutulub.